Salam əziz yeddincilər. Yəqin ki, buğum ayaqlılar tipinin mövzularını izləyib bitirdiniz. İnanıram ki, onları kitabdan da oxudunuz. Bugün isə bu mövzuları necə qavradığınızı yoxlamaq üçün biz summativ eləyək. Necə eləyəcəyik summativi? Mən sizin üçün suallar hazırlamışam. Sualların dintif toplusundan götürmüşəm çoxusunu, amma birinci sualı özüm hazırladım. Nə eləyəcəyik biz? Sualları tək-tək saxlayın, işləyin. Bitirdikdən sonra mən izah eləyəcəm indi sualları. Siz izahlara baxın, testlərinizi yoxlayın. Başlayaq. Bu birinci sual idi şagirdlər. Yəqin ki, bunu gördünüz. İkinci sualımız. Üçüncü sual. Dördüncü sual. Beşinci sual. Altı. 7 8-ci sual və bu da son sualdır, 9-cu sual. Başlayaq şagirdlər, siz saxlayıb işləyin, mən isə izah edeyim, siz sonra izaha baxarsınız. Birinci sualdan başlayırıq. Uyğunluğu müəyyən edin. Xaçlı hörümçək, çay xərçəngi, may böcəyi. Variantları uyğunlaşdıraq. A-da deyir, bir cüt yaşıl vəziləri var. Biz bilirik ki, yaşıl vəzilər ifrazat orqanıdır. Çay xərçənginin deməli 2-yə A uyğun gələcəkdir. May böcəyi ilə xaçlı hörümçəkdə isə biz bilirik ifrazat orqanı Malpighi borularıdır. İkinci, ağciyər və traxeya tənəffüsü var. Biz bilirik ki, bu xaçlı hörümçəkdədir. Çay xərçəngində qəlsəmə, may böcəyində sadəcə traxeyaydır. Ona görə olmadı. Bir cüt bığcığı var. Biz bilirik ki, bir cüt bığcıq may böcəyindədir. Çay xərçənginin iki cüt bığcığı var. Xaçlı örümçəyin isə bığcığı yox idi. Yetkin fərdində qarıncıqda ayaqlar var. Biz bilirik ki, bu çay xərçəngidir. Digər ikisinin yetkin fərdində qarıncıq nahiyədə ayaqlar olmur. Zəhər vəzisi var. Biz bilirik ki, bu xaçlı örümçəkdir. Ona görə də bu şəkildə uyğunlaşmış oldu. Keçək ikinci sualımıza şagirdlər. Həşəratlardan hansında yetkin fərdlə onların sürfələri arasında rəqabət baş verə bilər? Bunu həşəratların dəstələri mövzusunda demişəm. Kələm kəpənəyində, biz bilirik kələm kəpənəyinin sürfəsi yarpaqla qidalanırdı, özü isə nektarla. Ona görə A olmur. Kolorado böcəyi yadınıza gəlirsə, dərsdə bunu demişəm. Kolorado böcəyinin həm sürfəsi, həm də özü kartof bitkisi ilə qidalanır. Ona görə də B variantı olacaq. Minici olmur, çünki minicinin sürfələri tırtılla qidalanır, yetkin fərdləri yox. May böcəyi də olmayacaq şagirdlər. Əgər birə 3-cü döş buğumundakı hərəkət orqanlarını itirsəydi, onda onun cəmi neçə hərəkət orqanı qalardı? Deməli, bu məsələdir şagirdlər. Biz bilirik ki, hərəkət orqanı deyərkən nə nəzərdə tutulur? Qanadlar plus ayaqlar. Qoy yazım. Aha, qanadlar və ayaqlar. Birənin biz bilirik ki, qanadı olmur. Ona görə 0 qanadı var. Plus ayaq sayı bilirik ki, 6 dənə olur. Cəm neçə olacaq? Elə 6. Deməli, birədə hərəkət orqanı 6-dır. Üçüncü döş buğumundakı hərəkət orqanı birənin qanadı olmadığına görə biz bilirik ki, hər döş buğumunda bir cüt ayaq olur. Yəni, ikinci, üçüncü olsun fərqi yoxdur. Əgər hər hansı bir döş buğumundakı ayaqlarını itirirsə, 2 ədəd ayaq itirmiş olur. 6-dan 2 çıxarıq. Neçə qalar? 4. Deməli, bizim cavabımız 4-dür. Düzgün yazanlar. Yazanları təbrik eləyirəm. May böcəyinin aktiv qidalandığı inkişaf mərhələləri. Biz bilirik ki, may böcəyinin yumurta, sürfə, pup və yetkin fərd mərhələləri var. Bunlardan yumurta və pup aktiv qidalanmır. Aktiv qidalanır hansı mərhələlər? Sürfə və yetkin fərd. Sürfə və yetkin fərd. Tam yazmayın, y fərd yazıram, yəni yetkin fərd.
Keçdik növbəti suala. Çay xərçəngində həzm sistemi ardıcıllığını müəyyən edin. Biz bilirik ki, birinci həzm sistemi ağızla başlanır. Ondan sonra udlaq gələr, 5. Udlaqdan sonra qida borusu, 1. Sonra mədə gəlməlidir. Hansı mədə? Xitin dişcikli mədə. Bilirik ki, burada qida xırdalanırdı. Sonra lövhəcikli mədədə süzülürdü. Ona görə ardıcıllıq bu şəkildə olacaq. Gənələrin törətdiyi xəstəlikdir. Bilirik ki, şagirdlər gənələr törədirdi. Qoturluq xəstəliyini yayırdı. Ensefaliti, qoturluq. Belə. Buğum ayaqlıların yalnız hörümçəyə aid xüsusiyyətlərini seçindir. Xitin örtüyü bütün buğum ayaqlılarda var, götürmərik. Bütün gözlər sadədir. Bəli, bunlarda bütün gözlər sadədir. Bığcıqlar olmur. Deməli, doğrudur. Hörümçəklərdə bığlar olmur. Buğumlu ətraflar bütün buğum ayaqlılarda var. Bu da getdi. Mədədə xitin dişciklər xərçəngdə olur. Bu da getdi. Tənəffüs orqanı həm ağciyər, həm traxeyadır. Doğrudur. Deməli, cavablarımız 6, 3 və 2 oldu. Xaçlı hörümçək tor saplarından bilavasitə hansı məqsədlər üçün istifadə etmir? Bilirik ki, şagirdlər, bunu dərs keçəndə demişdim. Xaçlı hörümçək şikarını öldürmək üçün istifadə etməz. Necə öldürürdü bəs? Zəhər vəzilərini, xeliserlərdən, zəhər vəzisindən ora zəhər yeridirdi, elə ölürdü. Uyğunluğu müəyyən edin, hörümçəyin dəstələridir. Bövlər, əqrəblər, hörümçəklər, zəhər vəzi qarıncığın sonunda yerləşir. Bilirik ki, əqrəblərdə A variantı. Tor vəzilərinə malikdir, bilirik ki, hörümçəklər, B variantı. İnsanın dişləməsi ağrılıdır. Deməli, bövlərə aid oldu. Biz bilirik ki, şagirdlər, bövlərin zəhəri olmur, amma dişləməsi ağrılıdır. Diri bala doğur, bilirik ki, əqrəblər, yəni ye əqrəblərə uyğun gəldi. Belə, bu qədər şagirdlər, düz yazanlarınızı təbrik eləyirəm. Dərslərimi izləməyinizi tövsiyə eləyirəm. Sağ olun.